Bu, mənim otelimdir. Yeni il qabağı bu otelə çoxlu qonaqlar gəlir. Canavi, ATV-dən qonaqlarımız var. Oo, nə gözəl! Siz bizim oteldə necə lazımdır dincələ bilərsiniz. Nə xidmətlərimiz var? Sən, oğru, sizin aranızda gizlənir. Sizə bu boyda problem lazımdır mı? Şəkili tapıb gətirən adama 60 min manat mükafat veriləcək. 60 min manat? Da-da-da-da! Cənab X! Cənab X! Əllər yuxarı! Gördünüz, mən sizi tanımıram. Ha? Otel X 31 dekabr saat 22:45-də ATV-də görərsiniz. Yayımın baş sponsoru Lexus Kuba Azərbaycan.